için abgülün dudana. Təbrik edirəm səni. Çox sağ ol. Bir dənə zəmin, gəl maşın yanına. Gəl, gəl, gəl. Yox. Maşın, ayıb olar. İnciyərəm səndən, gəl bura. Sən gözün yumacam. Qadanlarım, bir dənə bunu tələ, bu zibil xoddanmır. 100 yaşa. Ay, nə xəcalət verirsən. Evdəkilər elə bil ki, bizdə tort bişirirlər. Mən də satıram. İşə gedəndə sən hər halda bir dənə tort almalısan da, yoxsa yox. Almalıyam, ha. 50 man. Sən onu qəşəng bir dənə məclis, restoran təşkil edirəm. Mən toyuma adam yığamırdım, indi qaldı ki, mənim ad günüm adam gəlsin. Adamları ora yığmaq mənlik. Hana sənin bu qovmaq rəvər? Vay, qaçaq nəbi kimi məclisdə tək qaldın sən, ey? Hələ finalda qaldılar. Yadımdan çıxsa nətərdir. Nə? Camata demək. Mən ona bax istəyirəm. Buna bax, buna bax. Yayımın baş sponsoru Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Slim Bike kapsulları və Çaykənd restoranı. Sevir, sevmir. Şənbə günü 23:15-də Xəzərdə.